Düz bir il əvvəl, iyun-avqust aylarında Bakı və ətraf qəsəbələrdə dəmir, xüsusilə armatur emal eləyən sexlər zorla bağlanırdı. Həmin ərəfədə çəkilən bu kadrlarda naməlum şəxslər müəssisələrin ərazisinə icazəsiz daxil olub, sexin bağlanmasını tələb edirdilər. Əks halda, özlərini təqdim etmədən sexdə əllərinə keçəni texnika, dəzgah, eləcə də xammalı maşınlarla daşıyıb aparırdılar. Rank MMC Metal əritmə müəssisəsinə müdaxilə zamanı sexin işçilərinin lentə aldıqları görüntülərdən məlum olurdu ki, daşdan avadanlıqlar Baku Steel Company-nin ofisinə aparılır. Malları yükləyib apardılar, heç zorakılıq yolu ilə. Heç bir şey edə bilmədik. Sexin rəhbərləri baş verənlərlə bağlı yerli polisə şikayət etmişdilər ki, tanımadıqları şəxslər zorla onların müəssisəsinə soxulub, avadanlıqlarını yığıb aparırlar. Daxili İşlər Nazirliyindən müraciətlərin nəticələri haqda sualları ancaq yazılı cavablaya biləcəklərini bildirirlər. Ötən ildə Bakıda fəaliyyətini dayandırmağa məcbur olan 20-dən çox müəssisənin qapısında isə qıfıl asılıb. Bir neçə müəssisənin rəhbərliyi ilə söhbətdən məlum olur ki, bütün aidiyyatı qurumlara etdikləri müraciət nəticəsiz qalıb. Hələ o vaxt Bakı Steel Company-nin icraçı direktoru Rasim Məmmədov deyilənləri təksib eləyirdi. Biz hər sözə görə cavab verməliyik. Zat yoxdur onlarda, boş-boş şeylər danışdılar. Hər sınıq şey zavod sayılırdı. Şifi hansı zavoddandır, o zavoddur bəyən. Prokuratura yoxdur, daxili işlər orqanı yoxdur, bu adamlar üçün qanun yoxdur. İndi bir ildən sonra Bakı Steel Company-nin adı yenidən gündəmə gəlib. Bu dəfə külli miqdarda vergidən yayınma ittihamı ilə. Büdcəni bir qrup adam talayır, yeyir. Bakı Steel Company Bakı Elektroqaynaq ASİC-nin səhim paketinin 98%-nin sahibidir. Şirkət təkcə ölkədə deyil, Qafqazda da özünü ən güclü dəmir istehsalçısı kimi tanıdır. Məsələnin rəsmi internet saytında yazılıb ki, son 2 ildə yeni istehsal sahələrinin yaradılmasına və yenidən qurma işlərinə 45 milyon dollar investisiya qoyulub və istehsal gücü ildə 770 min tona çatdırılıb. Gələcəkdə daha 30 milyon investisiya yatırıb, istehsalın həcmini 1 milyon 100 min tona çatdırılması nəzərdə tutulur. Səhmdarlar isə deyirlər ki, reallıq özünü rəsmi sənədlərdə əks etdirmir. Milyonlarla, bəlkə də 100 milyonu aşan gəlirlər olur indi. Real gəlirlər. Gizlənilən gəlirlər, ortalıqdansa bir şey yoxdur. Əgər bu adamlar bizə dividend vermiş olsa, bunlar gəlir görsətmələrdir. Gəlirdən də dövlətin büdcəsinə, hamımızın büdcəmizə, külli miqdarda vəsait keçməlidir. Vergilər Nazirliyi təsisçilərin səsləndirdikləri bu iddialarla bağlı sualları cavablandırmadı. Səhmdarlar bu ASİC-də baş verən qanunsuzluqları dövlət qurumlarının bu şirkət qarşısında acizliyi ilə izah edirlər. Bu cəmiyyətin arxasında dayanan şəxslər prezident administrasiyasında yerləşiblər. Aralar oğlum, bizim bu cəmiyyətin arxasında nədir? Belə bir mülkiyyətçi, bunu vəkildir burada. Namiz Mehdi'nin adı. Belə bir sahibi Arazan Qalorov da bunu açıq deyir. Yox, tək sahibi o dördü deyir. Kimdi? Heç qoymadılar əlinə qalsın, istəyir sahibi olsun qoymadılar. Şahidlərdən də biri oldu da. Biri oldu. Bakı Steel Company-nin arxasında Araz Ağalarov, Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin, Prezidentin Mühafizə Xidmətinin rəhbəri Bəylər Əyyubovun da çəkilir.